Fövqəladə Hallar Naziri General Polkovnik Kəmaləddin Heydarov bugün Bakı şəhəri Səbail rayonu Tərlan Əliyar Bəyov küçəsində yerləşən gecə klubunda baş vermiş partlayışla əlaqədar həmin obyektə gəlib. Nazirə baş vermiş hadisənin nəticələrinin aradan qaldırılması və ilkin ehtimal olunan səbəbləri barədə yerində ətraflı məlumat verilib. Kəmaləddin Heydarov partlayışın səbəblərinin hər tərəfli və obyektiv araşdırılması üçün adiyyəti üzrə müvafiq tapşırıqlar verib. Hadisənin ilkin ehtimallarla binada qaz təchizatının olmaması səbəbindən orada quraşdırılmış qaz balonundan sızma nəticəsində baş verməsi müəyyən olunub. Bu barədə Baş Prokurorluğun yaydığı məlumatda bildirilir. Partlayış zamanı 37 nəfər müxtəlif dərəcəli bədən xəsarəti almış, onlardan 4-ünün vəziyyəti çox ağır qiymətləndirilir. Həmçinin 14 avtomobil, 1 mənzil və 2 qeyri-yaşayış obyektinə də ziyan dəymişdir. Cinayət işi üzrə müvafiq ekspertizalar təyin olunmaqla zəruri istintaq hərəkətləri davam etdirilir. Nərimanov tibb mərkəzində müalicə alan 2 nəfər mərkəzin həkimləri tərəfindən müayinə olunub, ilkin tibbi müdaxilədən sonra vəziyyətləri qiymətləndirilərək evə buraxılmalarına icazə verilib.